Salam, hər vaxtınız xeyirli olsun. Caz saatində hamınızı salamlayırıq. Caz saati deməkdir, yəni bir saat ərzində biz caz musiqisindən söhbət edəcəyik. Və bugünkü verilişimizdə böyük məmnuniyyətlə dostumuzun, əziz qardaşımızın Bakı Caz Mərkəzinin icraçı direktoru və sonradan Bakı Caz Klubunun rəhbəri, yaradıcısı Rüfət Məli salamlayıram. Rüfət Ələvskərov 1975-ci ildə Bakıda anadan olur. O, 1-ci sinifdən 16 salim musiqi məktəbində təhsil almağa başlayır və oxuduğu müddətdə məktəbin ən istedadlı piyanoçularından biri olur. Məktəbi bitirdikdən sonra Rüfət instituta qəbul olur və hüquq fakültəsində təhsil alır. O, müxtəlif əyləncə mərkəzlərində çalışaraq musiqiyə olan arzusunu gerçəkləşdirir. Amma ürəyi həmişə musiqi ilə dolu idi. Rüfət axşamlar işdən sonra boş vaxtlarını caz klublarda dostu, mərhum piyanoçu Emil İbrahim ilə birgə keçirirdi. İllər keçməsinə baxmayaraq, Rüfət özünü başqa sahədə görsə də, qəlbində özünü musiqiçi olaraq yaşadır. Rüfət, görmək sizi çox şadam. Çoxdankı arzumuzdur. Verilişimizə gəlirsiniz və nəhayət belə bir gün gəlib çatdı. Və digər verilişlərdən, ola bilsin bir qədər fərqli üslubda, yəni bugünkü verilişimiz gedəcək. Çünki adətən burada biz sırf yaradıcı musiqiçilərlə oturub söhbət edirik. Siz isə bu yaradıcı insanları bir yerə toplayan bir insansın. Yəni, musiqidən danışarkən biz yəqin ki, ilk növbədə nəinki musiqi, caz musiqisində, yəni musiqi formasında bir o qədər ki, yəni sırf Bakıda, şəhərimizdə, ölkəmizdə cariyan edən caz səhnəsində və klublarda baş verənlər haqqında yəqin ki, söhbət edəcək, elə deyilmi? Mən caz dünyasına ümumiyyətlə gəlmək üçün böyük rolu mənim dostum, rəhmətli dostum Emil İbrahim oynayırdı. Çünki ikinci sinifdən biz Bülbül orta məktəbdə biz bir yerdə elə dostumuz oradan başladı. O birinci sinif, mən ikinci sinifdən daxil oldum və nəsə elə uşaqlıq dostu deyib sizə yavaş-yavaş gəldi, çıxdı ki, biz Emilin ömrünün axırına kimi biz dostum elədik. Bülbül adına məktəbdə elə ilk bu caz temasını biz tutanda 11-ci Emil gəlmiş. Çünki Emilin ailəsi musiqiçi ailəsidir. Atası kompozitor, qardaşı musiqiçi, piyanist. Və gəldi, dedi mənə ki, belə bir tema var, belə bir musiqi var. Musiqi var, caz. Və necə olur o? 3-cü sinifdə idi, yəni nəsə 4-cü sinifdə. Ondan nəsə başladı. İnanın ki, mən hələ çox yox, Emil hələ o vaxtdan bu musiqi ilə çox xəstələndi. Emil İbrahim bu caz mərkəzinin rəhbəri oldu və mən caz mərkəzinə gələndə mən onsuz da hamı tanıyırdı. Niyə görə? Mən dost kimi. Dost kimi, bəli. Yəni, hamısını tanıdırıb. Günlərimiz, axşamlarımız hələ bir ki, orada keçirdi. Yəni ki, mən orada işləməyə. Amma ki, orada bacardım, kömək edirdim. Yəni, amma ki, ayrı işlə işləyirdim, dostu verirdim. Bu pis xəbər gələndən sonra Nuru müəllim caz mərkəzin əsli rəhbəri onun yaradıcısı o Emildə sual verdi ki sən gedirsən, çünki İzrailə gedirdi müalicəyə, prestiz olmayacaqdı, yerində kimi görmək istəyirsən, dedi ki mən dostum var, yəni bir sürü fəti tanıyıram, yəni belə. Mən musiqi məktəbini bitirmişdim, amma ki, ayrı tərəfə getdim, yəni ki, musiqi ilə əlaqə yox. Allah da alıb belə oldu ki, mən gənə musiqiyə qayıtdım. Digər tərəfə yanaq. Bəli, bəli. Bir yaradıcı tərəfindən yox, lakin... Bəli, bəli. Ona görə bir 4 il Emil xəstə olaraq, mən onu, yəni ki, Bakıda yarım il Bakıdə idi, yarı il. Bəli, mənim yaxşı adım da doğru. İsraildə və mən onu təmsil edirdim. İsraildə, Almanyadan başqa. Bəli, bəli.
ondan sonra rəhmətli gedəndən sonra mən də fikrim yox idi caz mərkəzində qalmağa, amma ki Nur müəllim çağırdı söhbətə, dedi ki biz onsuz da sən bu işi görürsən. Yəni təzədən kimisə təyin eləməyə bura gəldi. Yəni ki onsuz qəbul münasib muzikçilərlə münasibətim yaxşı idi, indiyə kimi yaxşıdır. Ona görə ki qalsın orada. Mən də qaldım orada və fəaliyyətimin davamında. Büfətdə cazı olan xüsusi maraq onu daha da həvəsləndirirdi. O Bakıda keçirilən caz festivallarında cazmenlərlə ünsiyyətdə olur, Emil İbrahimlə birlikdə caz mərkəzində bir müddət çalışmağa başlayır. Rüfət caz aləmində təşkil etdiyi maraqlı layihələr, festivallar çərçivəsində yerli və xarici cazmenlərin layihələrinin təşkilatçısı olmaqla caz sənətində özünə daha çox dost qazandı. Caz mərkəzi bir xeyli işlədi və çox gözəl illəri caz mərkəzi şəxsi mənim üçün bir doğma bir evə çevrilmişdi. Yəni o illər mənim çox gözəl yadımdadır. Lakin fəaliyyəti bitdi və sonradan caz klub açıldı. Bəli. O caz klubu artıq siz özünüz səhv etmirəm, səhv yaratdınız. Bəli, dostlarımın köməyi ilə, elə deyək. Dostlarımın köməyi ilə. Caz klubu, mən biraz caz mərkəzindən danışmaq istəyirəm. Caz olsun. Yəni caz mərkəzi doğrudan da ki, hamısın, Arif, sən məndən də yaxşı bilirsən ki, doğrudan ikinci ev kimidir. Təbii. Yəni ki, orada o abu hava deyilən bir sözə, orada bir gecələr də o girəndə, heç sakitçilik olanda, bağlı olanda klub. O abu havada adam ifa eləmək istəyir, nəsə belə tvorçuda, yaradıcılıq var, nəsə eləmək istəyir. Mən özüm biraz, mən piyanoçu sinifi qutarmışam, bitirmişəm. Heç kim işdə olmayanda gün ortağımı, səhərimi, axşamı gedirdim səhnəyə, özümü ifa eləyirdim. Və hərdən bir uşaqlarla bir yerdə nəsə çalışırdım, amma ki, profesional zində yox, belə bir şeydir. Musikçilər də mənə belə podcastka edirdilər ki, yaxşı rüfət istəyir ki, nəsə belə bir şey. Yəni, demək istəyirəm ki, bu abu havanı çox saxladıq. Yəni, çox caz mərkəzinin səhnəsində demək olar ki, bütün musikçilər, əsasən cavanlar, o vaxtdan cavanı, indi məşhur musiki sayılan uşaqlar, musikçilər orada göz açıb da elə deyək. Təbii. Mən bu haqda danışarkən mən həmişə demişəm və yenə də demək istəyirəm ki, Nur müəllimin təbii ki, bax bu işdə onun rolu çox böyük olub, çox mühüm olub və bir çoxlarını əl tutub Nur müəllim. Nur müəllim bizim həmişə böyümü sayılıb, saxsa qalmı sayılıb və mən demək istəyirəm o sözü ki, bu, bizim Azərbaycan ölkəsində Nuru müəllim kimi adam olmasaydı, bəlkə də caz bu səviyyəyə gəlib çatmayacaqdı. Yəni ki, o mənim fikrimdir, deyəsən tək mənim fikrimdir. Amma ki, mən onu ruhu almaq istəyirəm və onun da rolu böyüdür bu işlərdə. Və mən özüm kimi nəsə caz klub açmağa, kiminsə kömək ilə, dostların kömək ilə caz klubu açmamına onun icazəsi olmadan və necə deyirlər? Xeyr duası vermədən, mən onu heç eləməzdim. Yəni ki, o da böyük bir, mənə üçün deyirik, çox sağ olsun ki, o icazə verdi onu eləməyə. Caz mərkəzi bağlanmağa. Hində kimi mənim üçün sualdır. Sualdır, çünki bizim Respublikada yeganə bir yer idi ki, cazla bağlı belə bir səhnə var idi, belə bir cavan uşaqlar orada məşkilirdi. Sözündən bəlli yerəli gəlir ki, caz mərkəzi, mərkəz deyiləndə bu artıq hər bir şey deməkdir. Çünki orada bir tək gəlib musiqi dinləmək, ifa etmək, ondan başqa ümumiyyətlə orada bu caz adlanan bir abu hava o cəryan edirdi orada. Yəni orada bir tək restoran formasında əyləşim musiqiyə qulasım yox. Ondan başqa mən dediyim ki, mən orada həqiqətən də caz yaşayırdı. Bəli, bəli, yaşayırdı. Adda yəni bəlli idi, mərkəz idi. Bəs nə, neçə dənə proyektlər orada peyd olub, neçə dənə çəkilişlər olub, neçə dənə konsertlər olub, bütün dünyadan orada musiqicilər olub. Yəni onun üçün də bu divarlar o dillə propitana, yəni ki, özünə bu abu havanı çəkib, orada adi
musiqi qulağı asanda ayrı cürə səslənirdi. O fakt idi. Çox təəssüf ki, biz onu saxlaya bilmədik. Yəni, bəzi səbəblərə görə. Rüfət təşkil etdiyi caz klublarda Cəmil Əmirov, Salman Qəmbərov, Cavan Zeynallı, Tofiq Cabbarov, Emil İbrahim, Emin Əfrasiyab, Elçin Şirinov, Zar Müzev və s. kimi ustad və cavan cazmenlərlə birlikdə maraqlı layihələrə imza atmışdır. Fikirləşdim, açdım caz klubu. Caz klub, çünki nəyə görə caz center oldu? Caz klub, yəni biraz yığcam. Və center doğrudandır ki, centerin mənası çox böyükdür, centerin orada. Və caz klub fəaliyyəti göstərirdi bir yerdə, sonra keçdi obrası yerə, birinci yerdə səsə görə sözün açığı nişatı elədi cəmata, yəni daraçılığı verirdi də. Amma ikinci yerdə caz klub Lədmark Ateldə açdıq. Mən heç kimi kömək, heç kimi nişat eləməyə görə seçdim o yeri 22-ci mərtəbədir, yanındadır. Я очень рад. Желаю ребятам успехов. Caz açılanda bir klubda, mərkəzdə mi, sonra da orada, burada bir bayramdır bizim. Hər zaman burada caz musiqi sevərlər mütləq ki olacaq. Uğurlar arzu edirəm. Çox davamlı olsun. Və istəyirik ki, cəmaata yaxşı musiqi, dəyərli musiqi təşkil edəyik. Kimlərsə var bizim cəmiyyətdə ki, istəmirlər ki, caz klub olsun. Amma sual oldu ki, niyə görə? Çünki Azərbaycan Respublikası Zakafqaziyada ən cazlı şəhər sayılır, Bakı. Bir tək, yəni, siz dediniz məkanda yox, ümumiyyətlə vaxtı elə SR-nin caz mərkəzi deyirlər Bakıya. Bəli. Yəni ki, o da hamı da indi vurgulur. İndi televiziyayla baxırıq, cəmat baxır, cazla periodacələr, yəni ki, verişlər və hər şey, konsertlər göstərilir. Ki, mən istəyərdim ki, bizim şəhərdə bir caz klub olmasın. Heç Rüfət orada olmasın. Amma olsun. Mənim onsuz da fikrim, zikrim o cazdadır. Mən caz klub neçə 8-9 aydır fəaliyyətini qiyarım. Axırıncı caz klubu. Mən də oturub gözləyirəm, görürsən, kimi açacaq? Mən görürəm, Arif heç kim açmır və bilirəm ki, özüm açacağım inşallah. Mən onu razılaşa bilmərəm ki, bəzlədi ki, yəqin caz heç kimə lazımdır. Bu belə şey ola bilməz. Caz lazımdır həmi tamaşaçılara, həmi ən azı musiqiçilərə. Çünki maşallah, caz musiqiçilərimiz kifayət qədər çoxdurlar. Bəli. Və təbii ki, belədir, yəni mərkəz, klub, yəni onları toplaşdıran bir yer olmayan zamanda, onlar istər-istəməz kimsə çıxıb gedir, kimsə sənətini dəyişir, kimsə musiqidə istiqamətini dəyişir. Yəni, bunlar özləri də ki, bu amillərdir ki, təbii ki, caza çox mənfi təsir göstərir. Çox mənfi. Baxın,
gedirik filarmoniya. Düzdürmü? Filarmoniya hələ içəri daxil olanda uza sən nəsə hiss edirsən bəzə. Ya da ki gedir Rəşid Beyrutov teatra. Orada bir yəni ki bu zallarda hər zalın öz abu havası var. Yəni ki niyə görə bizim ölkədə caz mərkəzi və heç olmasa bir balaca bir caz klubu olmasın. Niyə görə? Yəni ki o doğrudan ki o suala mən cavab verə bilmirəm ki niyə görə olmur? Niyə görə olur? Mən amma ki fikirləşirəm ki olacaq. Cazda danışarkən ümumiyyətlə dedik ki, ümumiyyətlə belə bir məkan var idi, sonra digərləri də var idi, ondan qabaq da vardı, yəni yadıma gəlirsə Karvan adlı caz klubumuz var idi. Bizim orada Emir rəhmətli ilə bizim o klub deyilən şey birinci dəfə o açılandı, biz açılışa da getmişdik, amma biraz uşaq idik da, belə deyək, cavan idik. Və orada çox gözəl klub idi o. Çox gözəl klub idi. Onda özünə məxsus olan havası var idi. Bəli, bəli, bəli. Tamaşaçısı var idi, bəli, çox ayrı bir yer idi. Çox əla yer idi. Ondan sonra bu abu hava yavaş-yavaş necəsə oldu, keçdi caz mərkəzindən. Caz mərkəzindən, bəli. Caz mərkəzinin özünə məxsus abu havası vardı. Onlar mən deməzdim ki, biri öbürsünə keçdi. Ayrı-ayrı idi, lakin caz mərkəzi təbii ki, o daha doğmalaşdı. Bəli, oldu. Yəni ki, bu karvan caz klubda hər axşam gedirik, yer olmurdu. Çox gözəl xatırlıram mən o günləri ki, indi başa düşürəm ki, o nə yaxşı bir faktdir ki, caz klubda yeri yoxdur. Sən bilirsən ki, mən o sonra onu işlədə, mən onu necə özümə... Tək maddi söhbət cəhətdə yox, kluba, caz mərkəzində heç kim yeməyə gəlmirdi. Gəlirdi, musiqi qulasmaya xətri istəyirsə yemək də var idi, içmək də var idi. Belə bir şey idi. Təbii ki, caz mərkəzində, caz kluba ümumiyyətlə ilk növbədə musiqiyə görə gəlirlər. O qalanlar hamısı musiqiyə xətri nədir, belə deyək. Əksinə yox. Caz mərkəzində festivallar olan vaxtı. Yadındadır mı saat 5-ə kimi? Çox gözəl mənim yadımda. Səhərə kimi. Halbuki sabah səhər camaz işə gedirdi. Caz mərkəzi dünyada ən nəqdə caz klublar mərkəzində var. Onların 5 ya 6 dən varsa belə böyük. Onların biri bizdə Azərbaycanda idi. Yəni ki, caz klubda dünyada kiçikdir. Bəli. Thank you.
Çok güzel ki bizde her yıl caz festival geçirir. Onu neçə illərdir keçirilir. Bəli. Bəli. Amma axır neçə ildir ki caz festival kim keçirdir, necə keçirdir? Söhbət ondan deyil ki kimsə orada var ya yoxdur. Verniyə məni çox təəssüf edən ki mən təəssüf edirəm ki niyə görə bizim Azərbaycan musiqiçilər bu caz festivallarda iştirak eləmirlər. Yəni ki bu onlardan gələn deyil, onlar çox istəyirlər onu eləsinlər. Bu da bir problemdir. Mən onu problem deyərdim. Çünki Salman Qambarov kimi, Cəmil Əmirov kimi və sair-sair çox musiqiçilər hamısını tanıyırıq da, yəni hamısını bir-bir. Yəni çox dəyərli bir musiqiçilər ki, xaricə gedirlər. Onları zal ayaq üstə qarşılayır. Niyə görə bizim musiqiçilər bəlkə maddi cəhətdə 10 dənə musiqiçi xaricdən çağıranda yəqin ki 9 dənə çağırmaq olar, amma bizim musiqiçilər də çünki qabaq hər il bizim musiqiçilər şəhərin bütün zallarda konsert verirlər. Çox istəyərdim ki bu hamısı qayıtsın. Bu caz festivallara rəhbər eləyən adamlar öz şəxsi bəlkən münasibiyyət musiqiyə aid bir olmasın. Yəni ki, ola bilər kimsə kimləsə danışmasın, kimləsə xoşu gəlməsin. Amma ki, o heç vaxt bu iş musiqiyə, onun qabağa getməyə, yəni musiqicinin xətrini deyməməyə görə məncə o gələk bir-birinə qarışmasın. Söhbət musiqidən gedirsə, yəni caz musiqisi elə bir elə bir amildir ki, elə bir abu havadır ki, elə bir qurumdur ki, elə bir, yəni bir çox epitetlər demək olar. Yəni o təbii ki, insanları əksinə birləşdirməlidir. Bəli. Və ayrı salınmalıdır. 2017-nin payız aylarında çox maraqlı belə bir festivaldır demək. Bəlkə də olmazdı və yaxud olardı. Yəni Barrel Jazz Night, yəni Barrel Jazz gecələri adlı belə bir, yəni kiçik bir festival keçirildi. Yəni şəhərimizin belə deyək, ən xoşa gələn nöqtələrindən birisində, yəni Dəniz Kənarı Parkda. Və həqiqətən də çox maraqlı keçdi. O festival haqda istərdim, yəni kifayət qədər məlumat verirsən, çünki festival keçirildi və digər festivallardan fərqli olaraq onun haqda kifayət qədər məlumat, mən deyərdim ki, indiyə kimi yoxdur. Və kimlər orada çıxış etdilər, necə oldu, kimlər gəlmişdi, niyə gəlmişdi? Bu, ƏRF-də ki, caz klub yox idi, mən də bir gün mənə müraciət elədilər, Yarad şirkəti, Yarad şirkəti ki, biz çağırdılar söhbətə ki, biz deyirik bir 3-4 günlük biz burada belə balaca mini festival, belə balaca bir festival azam bir şey deyilər. Çünki festival biraz böyük olur, bu mini festival, yəni ki, belə eləyək. Vaxtımız da azdır, çünki açıq havada gedirdi. Vaxtımız azdır, niyə görə? Çünki havalar dəyişə bilərdi, ona görə birinci konsert 4 gün oldu. Birinci konsert oldu Gürcüstan musiqiçilərlə. Yaxşı yadımlar. Zaza dostumuz var, yəni ki, oyla danışdım, dedik ki, problemi yoxdur və həmin gün biz gələ bilərik. Bəli. İkinci gün Yakov Okun, yaşa burada dostumuzdur, sonra Saşın maşında gəlməli idi, o bizə həmin işə gəlirdi zəlbçi, amma ki, payıskası vardı, o gün gəlməli. Amma ki, yaşa yaxşı bir kollektiv yığdı ikinci gün Moskvada. Yaxşı musiqiçilərdən, özü də çox dəyərli, dünyada tanımış musiqiçilər ikinci gün o oldu, o kanon konsertdə oldu. Üçüncü gün Ruslan Ağababayev, o da bizim dostumuz. Bəli. Amma ki, Amerikada yaşayır. Amerikada yaşayır, özü ilə Amerikan musiqiçiləri gəlir. Çox güzəl musiqiçiləri idi və belə layihə özü də çox maraqlı. Çox gözəl bir konsert idi. Dördüncü gün Salman Qambarov. Və Cəmil Əmirov və onların qrupası. Yəni, iki fərqli konsert keçir. Bəli, bəli. Cəmil müəllimin də. Bəli, yəni iki hissədən ibarət belə bir konsert oldu. Bayağıdır ki, mən qaçırdım ora-bura, nəsə belə bir təşkilatçı, çünki mən bu proyektin menedjeri idim. Mən gələk elə
mənim üstümdə idi ki, o necə keçəcək, necə olacaq. Amma gördüm ki, cəmaat bir vaxt lap şəhərin ortasında olsun. Cəz klubu həmişə şəhərin biraz hasarlı olur. Biraz qıraq yeri idi. Biraz qıraq ora getmək. Gözəl məkandı, amma ki, cəmaat gəlmişdi, zal da dolmuşdu. Yəni, zal deyəndə ki, açıq havada idi. Baxmayaraq ki, birinci gün o Gürcülərin, Gürcistandan gələn musiqilərin konserti çox bəlkə külək. Küləkli günüdür, hə? Küləkli günüdür. Ümumiyyətlə, həmin o külək olan gündə cəmaat heç mən görmədim ki, kimsə dursun, çıxı geçsin. Deyir ki, bizə caz lazımdır, ya lazım deyil. Yox, bu tamamilə doğru olan bir şey deyil, çünki caz lazımdır. Musiqiçilər, caz klub və caz center və caz məkanı, bu hamıdan rüfətdən aslı deyil. Yəni, rüfətdən ya kimdənsə, yəni ki, o işi aparanı. Aslıdır musiqiçilərin çox. Təbii. O da ki, gəlir, nədən, belə günlər olur, belə caz klubda belə günlər olur. Tək Azərbaycanda yox, bütün dünyada olur ki, zal boşdur, 2-3 nəfər adam oturur. Çünki gəlib musiqi qulaq asmaq istəyir. Belə sakit günlər olur və musiqiçilər, baxmayaraq ki, onun qazancı o adamlardan asılıdır. Deyək ki, mən neyinirəm? Məcbur da orada oturub, belə işləsin. Yəni ki, istəsə də gəlməz gələn dəfədə, yəni ki, bu qəpi quruşa. Amma ki, gəlirlər. Yəni ki, onların köməyi caz klub üçün böyük bir şeydir, böyük bir... Buradan onları bir dəfə çox sağ ol demək istəyirəm. Yəni ki, bizim bu caz musiqiçiləri indi adları çoxdur. Amma bir-bir desəyiz, çox uzun şey. Bizim, mənim onlardan iş yox, dostluğum var. Dostluğum var və o dostluğun sayəsində biz bir-birimizə nə bacarırıqsa, mən gəlindirəm ki, musiqiçilər gəlirlər, heç soruşmurlar. Ayrı yerə restorandır, nəsə ayrı bir iş. Musiqiçilər haradasa işləməlidir ki, bu qazansın. Həmin ki, danışırlar, bu qanararın nədir, bunun pulu nədir, mənəcədə. Caz kluba gələndə soruşmurlar. Yəni, soruşmurlar ki, əşindi, nə olar olar? Nə olar olar? Siz baxın ki, orada bu musiqiçi, deyilə ki, bu pula görə bura gəlməyib. O, orada necə ifa edir? Yəni ki, onun içindən gələn bu musiqi, məfkə işə bir daha bir... Dəyərli yox. Yəni ki, ürəkdən gələn bir musiqidir. Ürəkdən gələn və səmimidir. Səmimi, ya. Bu yaxınlarda elə verilişlərimiz də var artıq o haqda. Bakıda hənə bir kiçik bir yerdə artıq musiqiçilərimiz toplaşmağa başlayıb. Yəni, belə bir spontan caz klub deməzdim mən, lakin orada ifa etməyə başlayıblar. Yəni, bu etüd... Bəli, bəli, bəli. Bu çox gözəl bir halda. Musiqiçilərin özlərindən irəli gələn bir təşəbbüs oldu. Özləri oturdular, düşündülər ki... Düzdür, düzdür. Biz görürsünüz ki, bu musiqiçi öyrəşir ki, bu nəsə bu adduşuna deyirlər. Bəli, bəli. Yəni ki, belə bir yer olmalıdır. Amma ki, belə məkan bunlara lazımdır. Lazımdır. Ona görə, kimsə ona icazə verib, kimsə o... onu edirsə, etiyod ya da məkanlar varsa, mən onları dəstəkləyirəm və onlara öz tərəfimdən çox sağ ol deyirəm ki, belə şeylə nə qədər çox olsa, o qədər yaxşıdır.
böyle Ruslan Hüseynov dostumuz da bas gitarı çıxır. Mən onunla elə Emil'lə cazla məşğul olmağa və işləyəndə birinci bas yəni kontrabasçı kontrabasda hə onun evinin evində biz məşq edirdik. Biz deyəndə ki mən onlarla bir yerdə idim deyə. Onlar da mənim gözüm qabağında məşq edirdilər. Hə və çox bir gözəl Tofiq Cəbbarov gəlirdi ora. Yəni belə bir şey interesting bir abu hava ilə bu musiqiçilər harasa yavaş-yavaş pillə-pillə bunlar qalxırlar. Yəni ki nə deyim mən musiqiçilərə istəyirəm ki kömək olum hardasa. Nuru müəllim neçə cavan musiqiçilərə, cavan olmayanlar da artıq bu sözlərini demiş, demiş musiqiçilər nə qədər göndərmişdi, yəni müxtəlif ölkələrə, festivallara. Bəli, bəli. O yenə deyirəm ki, bu podjerşka olmasaydı, bu Nuru müəllim tərəfindən o köməklər olmasaydı, bəzi musiqiçilər bəlkə heç bu səviyyəyə çatmazdı. Bəlkə yox, belə 100% mən biləm ki, çatmazdı. Hamısı yox, amma ki, bəzilər 100% çatmayacaqdı. Amma ki, Nuru müəllimin bu caz temasında bizim ölkədə böyük-böyük bir rolu var. Onu, kimsə onu yada salır, kimsə yada salmır. Ola bilər belə bir şey. Mən inanıram ki, hamı yada salır.
ne etmek lazımdı? Bak hansı mərhələlər olmalıdır ki biz bu musiqi böhranından çıxa bilək. Ne etmək? Burada bir belə baxanda bir çətin bir iş yoxdur. Məncə ən əsası birinci bu klub ya mərkəz caz musiqiçilərin yəni ki necə biz bu demişdik ikinci ev necə var idisə elə bir yer olmalıdır. Caz klublar bütün dünyada yəni ki böyük bu pul gətirən caz musiqisi özü yani elə bir bəli musiqidir ki yani show business deməkdə yani pop musiqidən xeyli fərqlidir təbii ki. Bəli. Və mən özüm də deyə bilərəm ki caz klubu saxlamaq üçün mən nə edirdim? Yəni ki o 5-ci 6-cı günləri sən bilirsən ki bəli, bəli, bizim bəli. Caz musiqiçilər ifa edirdi. Amma biraz pop cazı pop cazı biraz biz diqqət yetirirdik ki bəlkə onun xətrinə. Onun xətrinə ki cəmaət çox gəlsin. Yəni ki bəli, o da nədən gəlir? Nədən gəlir? Çünki bu caz klubu saxlamaq. Onun arendası var, onun saxlama var. Belə ümumiyyətlə hansısa məkanı saxlamaq lazımdır. Və mən çox istəyərdim ki dövlət tərəfindən bir dənə belə bir yer ayrılsın. Ayrılsın belə yer. Bəzi insanlar fikirləşərlər ki mən deyirəm ki o mənim üçün olsun. Yox, mən istəyirəm ki hamı üçün olsun. Və rəhbər kimsə Rüfəti istəməsə rəhbər qoymaq oran rəhbəri. Hey, onun da heç problemi yoxdur. Rüfət olmasın, kimsə ayrı olsun. Amma Rüfət ora gələ bilsin də. Bəli, bəli. Gələ bilsin, o da dincəlsin, o da musiqilərlə çünki belə bir yer bax hansı konsert olacaq? Caz konsert olur hansı? Hamı başlayır yer axtarmağa. Harda biz məşq edirik? Bəli. Harda məşq edirik? Qabaq yox o problem. Qabaq caz mərkəzində təbii. Orada pulsuz, parasız, təbii. Hər şey, yəni ki, kimsə eşin bilir. Yaxşı avadanlığı var idi, hər bir hər şey var idi. Hər və bir. Orada bir moment məndə başım belə şey olmuşdu ki, heç kimin xətrini deyməməyə görə qrafik salmışdım. Yazılmışdım ki, Flankis müəllim gəlecək, Flankis gəlecək, obusu gəlecək. Bu saatlar onundur, bu saatlar bunundur. Bu, bəli, bəli, bu ondan da başqa bizdə səs otağı vardı yazma. Ha, ha, səs yazma otağı vardı. Orada da başladılar, otaq elədik, orada da məşq gedirdik. Yəni ki, mərkəz nə üçündür? Yəni ki, orada yaradıcılıq hamısı yavaş-yavaş orada dur. Fərqi yoxdur, orada konsert verəcəkdir ya orada verməyəcəkdir. Amma musiqiçilər gəlib orada özünü çox rahat hiss edirdi. O maddi söhbət maddi ilə bağlı deyir bu insanlıq və caza yaxşılıq doğru bəstədir. Ümumiyyətlə bu əsl yəni musiqicilər irəli gələn və musiqiyə olan yavaşmasıdır. Yəni ilk növbədə yaradıcı insan üçün yəni yaradıcılıq birinci yerdədir. Birinci yerdə. Belə düşünürəm. We'll be right back.
istəyirəm ki, bu haçansa bu hamısı öz yerinə gətirsin. Çünki yenə bəlkə mən təkrarlayıram, niyə görə bizdə Kukuni teatr var? Niyə görə mahnı teatr var? Niyə görə filarmoniya var? Niyə görə sirk var? Niyə görə nə bilim də belə də yəni ki teatrlar var. Nə bu da teatrlar var bizdə. Çox gözəl, çox şeydir. Muğam mərkəzi var. Amma caz mərkəzi yoxdur. Niyə? Amma ki danışanda televiziyanı açanda cəmaat danışır Mustafazadə, Mustafa Vagif, Mustafazadə görkəmli bizim ustamız, müəllimimiz deyərəm belə bir şey. Bəli, bəli. Hə. Yəni heç olmasa mən sizlər belə bir şey. Mən hətta daha da bir qədər geniş bir söyləmək istərdim. Yəni bəlkə də kimsə mənə razı olmaz, bəlkə kimsə razı olar. Lakin mən belə düşünürəm ki, əgər bu dəqiqə biz tərəziyə qoysaq, yəni Azərbaycanın incəsənət nöqtəyi nəzərdə hər hansı bir belə deyək, ekspert imkanlarını, yəni digər janrlardan gəlirsə söhbət. Mən belə düşünürəm ki, yeganə bu dəqiqə, yeganə, bu elə belə söz deyil ki, yəni dünya standartlarına tam uyğun olan və dünya səhnəsində, yəni sırf birbaşa konkurent kimi, yəni həmin o səviyyədə işləyə bilən, yəni yeganə janr bu caz musiqisidir. Azərbaycan caz musiqisidir. Bəli. Həmin bax bu Azərbaycan cazı da bax Azərbaycan digər belə bir brendə çevrilə bilər və bunu təbii ki etmək lazımdır. Lazımdır. Şəxsən mənim fikrim belədir. Bəs 100% səninlə razıyam və bu barədə hansısa tədbirlər görəcək mən öz tərəfimdən, musiqiçilərlə bir yerdə fikrimiz var. Yəni ki, görək başımıza nə gəlir. Çox istəyərdik ki, amma bu işdə mən obusu adamlara istəmirəm, oxşayım, yəni televiziya vasitəsində kömək istəməyə nəsə belə bir şey. Amma caz mərkəzi, caz temasına biraz diqqət lazımdır. Biraz diqqət lazımdır ki, bu ölməsin bu tema. Caz mərkəzində fəxr edirdik ki, Azərbaycan Respublikası prezidenti ora 3 dəfə bizə qonaqlarla gəlib və çünki hələ belə bir şey deyil. Çünki bizim caz mərkəzimiz var, o qonaqlarla, prezidentlərlə, ayrı ölkənin prezidentlərlə gəlib ailəşib, bizim musiqiçilər orada ifa edib. Yəni ki, özəki elə ifa edib ki, xarici vətəndaşlar ağzı açıb, belə deyək. Yəni ki, onun üçün də bizim Nadejda Obirayt Basledi'de, Rus dilinde. Yani bizim çok arzularımız hala yaşayır ve hala ölür. Yok yok, ben fikirleşirim ki ölmeyecek. Hele gele eliye ki ölmesin. Her bir kez bir balaca bu sahede, yani öz imkanlardan, öz biliyinden, öz aklından lazımı kadar istifade etse, belə düşünürəm ki, hamısı ortalığa yığışıb və təbii ki, cazımız olacaq və inkişaf da olunacaq. Belə düşünürəm. Lakin dediyim kimi, gərək hər bir kəs sadəcə orada bir qədər iştirak etsin. Düzdür, düzdür, düzdür. Mən minnətdarım Rıfat bu söhbətə görə. Söhbətimiz kifayət qədər səmimiydi. Bilir ki, hər ikimiz yaqın ki, bu caz adlanan bir musiqiyə və ölkəmizdə, yəni cazın inkişafına sadəcə çalışırıq, nəsə edək və ürəyimiz ağrıyır sadəcə. Bir də çox sağ ol, sizə deyirəm ki, mənə bura davet elədiniz və çox səmimi, siz deyən kimi səmimi söhbət oldu. Düşmüşəm həyatda ki, sən seçmirsən onu. Onu səhəcə çünki mən gələ bilərdim caz mərkəzinə və maddi cəhətdən çox bir az qabağa gedib ayrı sahəyə vaxtımı həsr edərdim.
Mən başa düşmüşdüm, mənim xoşuma gəlir. Ki, məndə də bu alınır. Təəssüf ki, beş vaxt bilməzdim ki, hep balaca bu belə sahədə kimsə, pul, çox pul olmayan sahə kimsə bir dost da göz dikə bilər, nəsə bəlkə baxalıq eləyər. Yəni, onu indiyə ki, mən başa düşmürəm. Nə üçün o belə başa verirdi. Amma o adamlar bilsinlər ki, mənə sındırmıyıblar. Sındırmıyıblar və necəsə olsa, 5 aya, 1 aya, 1 ilə, 8 aya Jazzclub yenə də Bakıda olacaq. Mən hər şey onu eləyirəm. Heç kim də mənə kömək eləməsə, özüm açacaq. Daha da verilişimizin sonunda ümid edirəm ki, şəhərimizdə əsl caz klub necə ki var idi, elə də olacaq. Və hamınız təbii ki, orada görməyə mən çox şad olardım. Verilişimizdə olduğu kimi. Verilişimiz sona çatdı və növbəti verilişimizdə görüşmək ümidi ilə sizdən sağ olun. Qalmaq qalın.